Bir nəfər dedi ki, bəli, ad günümə dostluqda kollegayı Rüyanı dəvət eləyərim. Dedim, hay sənin ad günün o gəldi. Hə. Nəsə dedim, balaca gəlməz. Olur abi, belə dava qatar. Dedi ki, o xanım dedi ki, yox, gələr, məni tanıyır, belə elə. Dedim, nə olsun tanıyır, gəlməyəcək. Deyir, puluma minnət. 20 min verərəm, gətizdirərəm. Ad günümündə. İlk öncə onu istədiyim ki, bəzi məclislər olublar ki, onu iki dəfəyə vur, mən ora getməmişim. Amma... Yəni bu pula ama, görə deyil ha. Amma bəzi məclislər də var. Pulsuz getmirsən. Mən ora pulsuz getmişəm. Və əgər bu xanım bizim sənət aləmində varsa və mən onu tanıyıramsa, niyə də onu təbrik eləməyə getmərəm? Gedəsən pulsuz, gedəsən, gedəsən. Gedəcəksən pulsuz. Təbrik edərəm. Ad gün belə bir şeydir ki, insanların arzuları gərək yerinə getsin. Nə olsun? Nə olacaq yəni? Rəhmətliyin... Allah rəhmət eləsin. İlhamı Quliyeva brilliant üzüyünə alanda, hədiyə eləndə gedərdi o məclisində oturardı. Əlbəttə ki, mən bilirsiniz, bəzi yerlərdə mən pul da veriblər sənət dostlarım. Onların ailələrinin toyuna getmişəm. Brilliant üzüyümü də taxıblar. O da olub, bu da olub. Bir dəfə toyların birinə zəxar... Amma, yəni, ona görə demək istəyirəm ki, hər şeyi nə pula bağlayaq, nə də başqa məsələyə. Ola bilər ki, gələrəm, ola bilər gəlmərəm. Gəlməz, o keyfə baxır. Bəli, pulsuz yerə söz vermişəmsə gedərəm. Nəinki? Nəinki pul aldığım yerə. Düz deyir, bir dəfə köməkçilərindən biri dedi ki, gecənin birində dedi ki, mən o toya getməyəcəm. Abi, bey halmış ki, qayrı öyə. Yox, getməyəcəm. Deyirəm ki, iki dəfə, üç dəfə üstünə qoyum pul qaytlarını, gedmirəm. Paltarım olmadı, ayaqqabım qırıldı. Əgər evdən çıxanda bir şey olduysa, mən o yerə getmirəm. Çıxmırsan evdən? Getmirəm.